İrpin, Kiyev vilayətinin şimal-şərq hissəsində strateji bölgə olmaqla yanaşı, Rusiya ordusunun burada olduğu vaxt ən ağır döyüşlərin getdiyi şəhər olub. İrpini mühasirəyə alan Rusiya ordusunun desant qüvvələri ilə Ukrayna ordusunun hərbçiləri arasında gedən atışmalar ciddi dağıntılara səbəb olub. Rusiya ordusu Kiyev vilayəti ətrafında olan zaman İrpin şəhərində gedən ağır döyüşlər zamanı Ukrayna ordusunun bir azərbaycanlı zabiti 5 Rusiya ordusunun desantını zərərsizləşdirib. Onlardan birinin meyiti hələ də bu gördüyünüz dağıntıların altındadır. Ukrayna ordusunun hazırda İrpin üzrə ərazi müdafiə qüvvələrinin mayoru olan Xankişiyev Firdovsi əslən Azərbaycanın Şirvan şəhərindəndir. Uzun illərdir Ukraynanın İrpin şəhərində yaşayan, buranın vətəndaşı olan həmyerlimiz bu ölkənin zabiti kimi bir çox əməliyyatlarda iştirak edib. Eyni zamanda İrpinin müdafiəsi zamanı işğalçı qüvvələrin desant həmlələrinə qarşı xüsusi igidlik göstərib. O, fevralın 27-si və 28-də Kiyev ətrafında gedən ağır döyüşlərdə 5 Rusiya desantını zərərsizləşdirib. Bildirib ki, onlar milliyyətcə çeçen olan kadrovçular olub. Hardasa 20 nəfər desantlar bax bu plaşatka olublar. Biz onların o istiqamətdə vurduq, əgər görürsünüzsə. Bir dənə BMD tankı sırası o birinci xod Targova centra vurduq, yandırdıq. İki dənə tank burada durmuşdu, bax bu istiqamətdə vururdular. Bu evi xüsusi. Elnur Həsanov Ukrayna VSU-da sulh edib. İrpin də həlak olub. Elnur Allah rəhmət eləsin. Ondan sonra 4 dənə Azərbaycanlı bu Ukrayna üzərində həlak olub. Soydaşımız desantlarla üz-üzə gəldiyi yeri bizə göstərərək onların meyitlərinin hələ də burada qaldığını bildirib. Fevralın 27-si, səhər saat 6-7 radələrində Rusiyanın desant qüvvələrinin 3 zirehli maşını və 20-yədək hərbiçidən ibarət dəstəsi avtomobil dayanacağına və Jiraf ticarət mərkəzinə daxil oldular. Mən əsas çıxışdan bayıra çıxdıqda bir zirehli maşın və 5-ədək hərbiçi ilə üzləşdim. Aramızda 5 metr məsafə var idi. Atışma oldu. Yaraladığım hərbiçilərdən biri arxa qapı tərəfə süründü. Mən onu sağ ələ keçirmək istəyərkən özünü qumbara ilə partlatdı. Meyidi artıq 2 aya yaxındır ki, dağıntıların altındadır. Bəzi meyidləri isə bu yaxınlarda apardılar. Buradan Buçadan gələn hərbi kolon keçirdi. Onlar Kiyevə tərəf hərəkət etmək istəyirdilər. Onların bir tankını vurduq. İki nəfəri özüm vurdum. Daha birini isə yaraladım. Bu, müqavilə əsasında xidmət edən hazırlıqlı hərbiçilər idi. Çox dəhşətli atışma oldu. Bura Kiyevlə Buça arasında döyüşlərin episentri idi. Qeyd edək ki, Kiyevin şimal hissəsində bir sıra rayonlar işğaldan azad olunandan, Rusiya ordusu həmin ərazidən tam çıxarıldıqdan sonra yerli sakinlər öz evlərinə qayıtmağa başlayıblar.